bu il Agroservis taxıl biçininə 700 ədəd kombayn çıxaracaq. Agroservis Açıq Səhmdar Cəmiyyətinin regionlarda taxıl biçininə hazırlıqla bağlı maarifləndirmə tədbirlərinə start verilib. Görüşlərə Ağcabədi, Tərtər, Bərdə, Ağdam, Zərdab, Yevlax, Füzuli rayonlarından başlanılıb. Taxıl biçininə hazırlıqla növbəti görüş Füzuli rayonunda gerçəkləşib. Əsas məqsəd fermerlərin biçinə hazırlığını təmin etməkdir. Biçin zamanı yağın təhlükəsizlik qaydalarına və növbəllik sisteminə riayət edilməsi ilə bağlı kənd və qəsəbələrdə vətəndaşlarla görüş keçirilir. Onlara zəruri məlumatlar verilir. İlk növbədə ötən il biçinlə bağlı daha çox müraciətin daxil olduğu kənd və qəsəbələrdə yaşayan fermerlərlə görüş keçirilib. May ayının sonundan ölkə üzrə taxıl biçininə başlanılacaq. Biçinin itkisiz və mütəşəkkil həyata keçirilməsi üçün Agroservis mexanizatorlar üçün təlimlər təşkil edilib. Kombaynlarda sazlama işləri tamamlanıb. Biçin prosesində növbəllik sistemi icra nümayəndələri və bələdiyyələr tərəfindən təmin olunacaq. Biçinə və növbəllik sisteminə nəzarəti Dövlət Aqrar İnkişaf Mərkəzləri həyata keçirəcək. Bəli, artıq ölkəmizdə, xüsusilə də Aran rayonlarında may ayının sonundan etibarən, əsasən də iyun ayının ilk 10 günündən etibarən arpa sahələrinin biçininə başlanacaq. Buna görə də biz cari ildə taxıl biçini mütəşəkkil, operativ və itkisiz həyata keçirilməsi üçün artıq mart ayından etibarən hazırlıq mərhələsinə keçmişik. İlkin olaraq hazırlıq mərhələsində biz biçinə cəlb olunacaq mexanizatorlara təlimlər keçirdik, onlara sertifikatla təmin elədik. Ondan sonra biçinə həyata keçirəcək kombaynları, sazlama işlərini həyata keçirdik. Hal-hazırda sazlama işləri hətta davam etdirilir. Qeyd edək ki, ölkə üzrə biçinə ümumilikdə 2000 ədək taxıl biçən kombayn cəlb olunub. 700 ədək kombayn Agroservis Açıq Səhmdar Cəmiyyətinin 1284 ədədi isə fiziki şəxslərin və iri təsərrüfat sahiblərinin mexanikalarıdır. Lalə Əliyeva, Aydın Yavərzadə, Dünya TV.